15 sentyabr Bilik Günü münasibətilə Mişlinin bütün məktəblərində tədbir keçirilib. Bildirilib ki, yeni tədris ilində 1600-dən çox uşaq birinci sinifə qədəm qoyub. Hazırda rayonda 62 orta ümumi təhsil məktəbi fəaliyyət göstərir. 15 minə yaxın şagirdin təlim tərbiyəsi ilə 1490 müəllim məşğul olur. Son 10 ildə rayonda 39 məktəb binası əsaslı təmir edilərək istifadəyə verilib.